payla böyük şahları ayladı. Böyük qohumlu qardaşlı ayladı. Bələ bu minvallan bu sağlığı qeyd eləmək istəyirəm. Şabanovların sağlığına, Sofiyevlərin sağlığına, ay bəynəvlər, ay sizə qurban olun. Mənim Nizamım oğlu buraya alsın. Sahibim oğlu buraya alsın. Və Məhət buraya alsın. İbrahimim oğlu buraya alsın. Adalet buraya alsın. Başak buradan mı? Hamgızı, hamgızı ben burada görmek isterim. Ne güzel, ne güzel. Sizi sevmeyen olsun. Oruç babası təbrikə qoşulur ailəsinle. Sağ olasınız, var olasınız. Ben oradan... Oruç babasını görürüm, Yusuf babasını yine dübara görürüm. Bəhvəli Yıldarmayan danıştık, ne güzel, ne güzel. Ben Oruç babanın ailesini orada gördüm. Sizler var olasınız. Sizlerin gözü aydın olsun. İnşallah böyle gitmez. Toy müsat başlayırsa da yolları açılacak inşallah. Sizlerin hamınızın qadanızı mən alım. Elbet ki, Tamerdan hazırlaşır, bilirəm Yanıq Kerem'le sazla. Ama Nizama Lala... Özel bir Mamaoğlu söz desin. Sağ ol. Hörmətli Sobaylar, çok minnettarımı bildirəm ki, büyükü gündə damada bizim salımıza qeyd elədi. Mən həyat boyunda mən arzu edirəm ki, noktaya karşı, Palıcoqtaya karşı, Yeşilqtaya karşı, nazil edirəm. En yaşı günleri bu çöpənin içində belə xoşbəxt günlər keçirməyə, gülmək, at günləri, sünnər, toyla keçirməyə mənim Mamaoğlu qismət eləmişəm. Onun yolunda hərəkət edən bütün qohum qardaşlarım, onun başı üstündə, sağımda, solumda hərəkət olan bu qohumların sağlığı olsun. Allah həmişə şirinlik, xoşbəxtlik bu qohumlara qismət eləsin. Allah canlarına can sağlığı versin. Belə bir gündə qohumluq, biz həmin qohum kimi çıxmışıq buraya, qohum kimi öz sözlərimizi dəyəcəyik. Ama bir gündə qohumluğa, xımısına bir daha yenə dərkləşdirirlər, gözəlləşdirirlər. Allah bu qohumluğu da daim eləsin, böyük daim eləsin. Sağ olun, hepimiz güzel güzel sözler deyirik. Bu güzel balanın büyük güzel günüdür. Müslümana dönmek günüdür. Bu her iki noktaya güzel günler kısmı. Güzellik, həmişə onların ailəsində eriş güzel günler. Rəhmana Allah can sağlığı, bugünkü gündə Rəhman bu gözəl balaca süfrəyi izlərdən ötürü yaratdı, izlərdən ötürü qurdu ki, mənim ən əzizlərim mənim böyrümdə olsun, onlara bir ürəkdən keçən sözlərini demək istədi, ürəkdən keçən alqışlarını eləmək istədi və ürəkdən keçən ən əziz duyğularını bəxş eləmək istədi bizlərə. Rəhman balamız Allah canına can sağlığı versin, bugünkü günü varlı olsun. Halicə Oktay balamızın da bugünkü kiçik toy gününü münasibətilə təbrik edək. Var olsun, xoş olsun Halicə Oktayımıza. Yaxşı elək və ondan sonradakı böyük toyunu görməyə hər birimizə qismət olmuş ol. Çox! El olsun, Allah sənə sağlıq arz edirəm. Böyük Oktay'a da, Balaca Oktay'a, Balaca Oktay'a bir güzel, xeyir şeydi, böyük toyunu da görməyi can sağlıq arz edirəm. Fərman dayın ki, o dayın ki olmasın, deyirəm, o 35, o 35 deyirdi ki, Oktay'a da şey elə 200, 121 elə, o 121'si de Oktay olsun deyirəm. Can sağlıq arz edirəm, sağ olun, hər anımda can sağlıq arz edirəm, möhkəm olun. Sizə qurban. Hələli bir Yanıq Kərəmi gəlir. Hey! Thank you.
mənim gözəl babam oğlu. Nizami dedi bir ana haqqı da. Başla oxu. Hökmini işləyirsə mərhəmət eylə. Vallahi bana bir bayraz balamın
sənə gündə bir şey aldıram. Eh, gecə gündüz qayıqlara saldıram. Məni başım üstə əllərimlə qaldıran əllərinə qurban olum ayana. Əzəmli canına qurban olum ayana. Mən bilməzdim ki, sən tez gedərsən. Həm yaşı töküb gedərsən. Üstümə dərd qəmi töküb gedərsən. O sənin yatdığın məzara qurbanına, sənin yatdığın məzara qurbanına. Hər dəyən bizə gələr idi. Gözəl oğlansan, sənin ətrafında elə gözəl insanlar durur bir iki gündə. Elə belə gözəl analar, bacılar, abiçəyinizdir burada. Mən fəxr eləm sizlə, sizə qurban. Sizlərin sağlığı olsun. Arzulayaq, xeyir dualarımızı arzulayaq. Ondan sonra da inşallah mahnılar da, musiqilər də sizlər üçün. Nuş eləyin, gəlin qadanıza. Mən istəyərdim, siz də yaxın gəlin. Analar, bacılar, hamımız yaxın gələk. O nə də burada sevinə-sevinə xonçaları oynatdınız, kirvə xonçası. İnşallah, inşallah, inşallah daim olar, biz də sizə dəstək. Hamımız bir yerdə olacaq inşallah. Təksilən. Anamız oradan göstərir ki, bəs kirvələrin hədiyəsi. Amma demişdim ki, kirvə sağlığında hədiyə təqdim olacaq. Atort kəsti də olacaq. İnşallah, oku balamızı, oku balacaq, oku, bura gətirək. Oktay! Futbol komandasını gətirək. Gəl, baba, gəl. Bir gündə... Və kirvənin, kirvələrinizin sizə və sənə hədiyəsi var. İnşallah bir həzin musiqi gəlsin. Bəli, tort kəsdə olacaq. Hələ hədiyə təqdim olsun, tortumuzu kəsək. Ondan sonra, bax, orada bir nə gözəl oyunlar olur. Maşallah, düş.
fərqli olsun bu gözəl hədiyə. Gəlin bir alqış edək bu gözəl hədiyə. Düşərli olsun deyirik. Aynə gözəl. Günah gün olsun. Oktay balanın böyük toyunda öz sevgili canlarına da siz belə gözəl hədiyə təqdim edəsiniz. Payını çox olsun deyir. Gətirin, tortu gətirək, ortaya tortu kəsək. Kirvələr hamı birgə tortu kəsək, ondan... Bu ailələrimizdə, ocaqlarımızdə daim çıraqlarımız gör yansın inşallah. Ay, çok güzel. Ama sen de yakın ya. Ha, oktaya verin, don oktaya ver. Öz kirmelerinden çok tort edilsin, tort takip etsin. Ondan sonra atasına, anasına. Ay maşallah, ay maşallah. Bu güzel kirvel, bu tort kimi, şirin, mehriban olsunlar inşallah. Ay maşallah, bir gürültülenmişler, yine rica edin işlerden. Ay bu tort kimi şirin olasınız, mehriban olasınız, iller kesin. Bu güzel kohumluğunuz devam etsin bu zara. Gözler, şirin ve mehriban inşallah. Eğer kutardırsa gelin tortu götürek. Meydandan tortu götürek. Kirvelerden güzel hıya dualar eşlik. Ondan sonra güzel rakslar olacak inşallah. Buyurun. Hıya dualar zılar. Ondan sonra inşallah okuyacak. Tadar deyip küleci. Biraz beri gelin. Ben ne istiyorum ki? Bugünkü günde en güzel günde Allah'a çok şükür ki biz balaca Oktay'ın büyüncü gündə müsəlmanlığa çatdırdıq Allah'a va çox şükür. İndən sonraki günlərdə böyük toyunu görmək Allah bizə nəsib etsin, ay Allah. Sağ ol, va, belə təyəm. Əli, sənin özün gəl buna, qardaş ol. Deyil, ey. Oğul sən, oğul. Sen bizim geleceğin beyi sen de kazanırsın. İnşallah küçük oyun gördük, öğün oyunda görelim. Rahman, İlman ve diğer sizinle beraber gelen azizlerimiz yaklaşarsınız. Daha da bize hoş olar ki siz de sözlersiniz. Gel benim aziz dostum, kardeşim. Senin hakta sohbetler edeceğim inşallah. Akşamımız var. Biz Oktay Bey'in küçük Oktay'a gelmişiz. Allah o gün olmasın ki onun büyük tümüne yazacak. Allah onu kuş bakma nasip edin. Yani nazlığa basalım Allah'a. Amin Oktay, amin. Günü gün olsun, galibe bizle olsun. Her şeye kadir olalım inşallah. Sağ ol kadın Allah'ın ferman verdim. Allah seni yesin edemezsin. O kadar. Can sağlığa duydum size. Sürfə əhlinə hər birinə salamlayıram. Bu ailəyə hər birimiz xoş gəlmişik. Balaca Oktayı bir gün kiçik toyuna yığılmışız. Böyük toyuna yığılmaq Allah qismət eləsin. Böyük toyunu görək. Və ata-anasını, babasını, nənəsini göz aydınlığı verirəm. Həmşə balalarının, nəvələrinin xeyişlərini görmək Allah qismət eləsin. Bundan bir kəlmə. Amin. Büyük bir gözəlliyə amin deyirəm. Həqiqətən büyüklərim,
Böyük bir kirlilikdir. Böyük bir kirlilikdir. 21 il bundan öncə olan kirvəli bugünkü gündə davam edirsə də bu kirvəliyə eşq olsun deyir. Var olun efendim. Allah daim eləsin. İndi gözəl rəqslər sizlər üçün. Kirli mənə sohbət, deyil mi? Thank you.
şirası.
Gözəl rəqslər, yenə bir dənə gözəl rəqslər, yenə siz də oynan. Şam bağlıdır. Olsun İran tarafından.
sol oynayacaklar. Şirinliği, ne mehribanlık. Hay ben sizin kadarınızı niye almayayım? Demeli kirvelerin sağlığıdır yine de. Konuşlar sabirsizle gözleyirler. Hay ben size kurban olmaram. Kirvelerin de bir dönem. Bu da kirvelerin sağlığı yadan çıkmıyor. Bir manis de ver baba manisi. Olsun mu? Olsun! Can, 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 can. Koğuşlar hazırlaşır. Bir orada sağlık gelecek. Hey! Sekiz köşe tezgahıyla, omuzunda sakızıyla, hey. O adam benim babam, sekiz köşe tezgahıyla, omuzunda sakızıyla, hey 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 hey. Cebinde yok parası, afradır çıkarası, yüreğimdedir çocuk büyütmüş bir içi başıyla bu adam benim babam. Yeah.
Senin kapalımın değerine kurban olum. Siz benim için ay odam benim babam geldi dağlardan büyük çaresiz benim için hey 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 bir gün olsun görmemiş ve hatına der bilmemiş gözyaşlarını silmemiş bir lokma ekmek düşür kimselere kayınlamış o adam senin baban. Çok yuva kalbi çok çok bakkalı çıkıyor. O onurla yaşayan koskoca bir çınar. Onun çölgesinde kimler yatar kimler durar. Onun korkuları sırtında bir tak. Baba, ay canım babam, hadi babam, sana bir şey olursa ben ne yaparım babam, sana bir şey olursa ben ölürüm babam, hastalanma canım babam, hastalanma koca babam, derdim belam bana gelsin babam. Ben babamın oğluyum, tepeden tırnağa kapalı oğluyum, ben Türk oğluyum, ben Azeri oğluyum, ben kabal, kabal. Güzel öy eşikli, yanı beşikli, evi beşikli, şirin mehriban koşuların salına Rasim Qaqaşım deyicek, kadınızı alın. Onda ben de Rasim'e koşulacağım, mahlu okumak için de. Elbet ki elbet sabrisiyle bu sağlığı gözlürük. Bütün komşularında kimler varsa da burada, gözünüz aydın olsun. Konuşumun birinci xeyir işidir. Allah mübarək eləsin. Bir Allahımıza müsəlman gündə çevrildi. Balaca toyunu keçirdik, yaxşı gözəl. İnşallah sağlı salmaçı olar. Böyük toyuna da qismət olsa görərik. Amin olsun. Adva çağırın burada, Emil. Rövşəndir. Gəlir Amil qonşuda zəng açıb Almatadan təbrik edir bu gözəl günü, bu gözəl qonşuluqda olan
gözəl günü təbrik edir. Çox sağ olsun deyirəm. Əzimiz, doğmamız Almatı elindən salam deyir hər birinizə. Çox var olsun deyirik. Və bir daha sizləri təbrik edirik hər birinizi. Nədir? Buyur, sənə də bilinən bir təbriklərim olacaq, Kirvə. Yavaş şaka. Sağ ol, Kirvə. Canım sağ olsun, cimi dolu olsun. Adıma xərcənək verirsin. Sağ ol, Kirvə, gözəl sözləri görə. Allah da Allah bizim bu verilmiş olsun. Bizim balaca rəhmət balamızın Allah canı sağlıq versin. Böyükü bu sürmanlıq yönünü Allah da Allah onun müsürman elədi, Rəhman balası Oqtayın. Allah da Allah onun canı sağ edəsin. Amin olsun. Rəhman gözün aydın olsun. Oqtay baba, gözün aydın olsun. Büyükü gündə nəvəvəm her günüdür. Allah o gündən qismət eləsin ki, böyük toyunda qol qaldırıb oynamağa qismət eləsin. İməni sənə alxış eləyirəm. 121 il yaşayacağım. Görsən, hər yerdə alxış elə böyülə deyir Allah deyir. Böyük toyunu görək. Bu da ora alxış eləyirəm. Oqlələ, Allah dala 121 il sağa qismət eləsin. O balaca olan oqunun toyunda cındır qalaş çırma Allah dala sağa qismət eləsin. Allah o balaca olaya güzəl günlüyə vermə Allah dala qismət eləsin. Böyük toyunu gerək. Gəlsin qonşuların şərəfinə gözəl musiqilərdən. Bu yaşam bu toya gələn qonşular. Sizin yerinizde toy nişan olsun. Tebrik edin bergeleyin boşuna. Sizin yerinizde toy nişan olsun. Bu yavşak bu koya gelen boşuna. Sizin yerinizde toy nişan olsun. Tebrik edin balaca beyin boşuna. Sizin yerinizde toy nişan olsun. Babalar harmanı bes babalar. Evler dayılar kardeşler. Başlar konuşlar ölekse dermet edin. Bazı beye bir gider söyleyen.
Sen son sarılmışam can.
can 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 de görür yer ben sen çok sevmişim can can de görür Let's go.